Ermənistanda 7 nəfərin ölümünə səbəb olan yol nəqliyyat hadisəsi baş verib. Avtosfer AZ-ın Anspresi istinada məlumatına görə hadisə Loriski vilayəti yaxınlığında baş verib. Volks Agen Touareg markalı avtomobil yüksək sürətlə hərəkət edərkən yoldan çıxıb və daşlığa çırpılıb. Avtomobil yol kənarındakı maneələrə dəydikdən sonra alışıb və yanmağa başlayıb. İlkin ehtimala görə qəzanın baş verməsinə səbəb bir heyvanın maşının qarşısına çıxması olub. Stepanovan Tibb Mərkəzinin direktoru Robert Kasinyan bildirib ki, avtomobildə olanların hamısı cavanlar olub. Onlar manedən qaçmağa çalışarkən yoldan çıxıblar və ağaca deyiblər, daha sonra maşın yanıb. Maşında olan bütün sərnişinlər hadisə yerində yanaraq ölüblər. Həkim həmçinin bildirir ki, ölən erməni gənclərinin bədəni yandığı üçün onların cəsədlərini müəyyənləşdirməkdə çətinlik çəkirlər. Maşının alışmasına səbəb qəza zamanı qaz balonunun patlaması olub. Avtomobilin salonunda olan bütün sərnişinlər diri-diri yanıblar. Ölənlər Vanik Mardoyan, Karen Xaçatryan, Gevurg Pagosyan, Vagn Albertyan, Arman Tonoyandı. Həlak olmuşlar arasında həmçinin Qaspar Qukeyan və İrəvan sakini Artur Balyan da olub.